Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leyletil qadr. Ve ma edrake ma leyletul qadr. Leyletul qadri hayrun min elfi şehr. Tenezzəlül mələikətu və'r-ruhu fiha biizni rabbihim min kulli emr. Selamun hiye hatta metla'il fecr. Sadakallahul aliyyul azim. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, bura toplaşan dəyərli möminlərə, möhtərəm analarıma, bacılarıma, bizim canlı vasitəsilə səsimizi eşidən, istər ölkə hüdudlarında, istər ölkə hüdudlarından kənarda, istənilən bir yerdən, coğrafi nöqtədən, ərazidən bizi izləyən hər kəsə Allahın salamı olsun. Allahdan diləyək, Allah bu ayda bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayda etdiyimiz duaları Rəbbimiz üçün əl açaraq, üz tutaraq, qəlbimizin dərinliyindən ifadə etdiyimiz hacət və mətləblərimizi rəva eləsin. Və bu qalan günlərdə ömrümüzdən bizə möhlət versin ki, bu ayın bütün savab və fəzilətlərindən fayda apara bilək və Allahın bizdən razı qaldığı şəkildə bu ayı başa vuraq, bitirək inşallah. Bildiyimiz kimi bu ayın müqəddəs gecələri, möhtərəm gecələridir və ilin ümumiyyətlə savab və fəzilət baxımından çox olan gecələridir.